Bu yolda gelirdim o günleri. Bir tane dünya güzeli kız. Ha. Üstünden bir köşe uzun plaş giyinip. Bir de baktım dedim ay Allah sağa çok yağ şükür. Yağ üstünde. Yok yok kışta kışta ha, indi. Bir de baktım ne güzel uzun köşe giyinip. Aa birden ki biraz küleh vurduk. O plaşın yakası açıldı. Maşını saklattım. Baktım ki yazık balam. Maşını saklattım dedim Leyla maşını sakla. Ne oldu dedim sakla. Gittim dedim a kızım ne güzelsen, ne köşeksen. Başına dönüm. Senin bak buralarına soyuq olan. Mama kızlar seni öldürecek. Bak kurulun oduna yaşta yanacak. Mən de senin oduna yandıracaklar. Etme, eyleme. Benim deyir gülü seven tikanına katlanır. İndi çıxatini sevirlerse çıxatinin dolanı budur. Neyim ben? Deyme, deyme. Koy deyme işte. Ben bir söz demirim. Söğük olar. Qarın gününde kurban olur size. Söğük olar. Elhan biz başka başka dövrlerde yaşayalım. Deyme deyme. Hep musikimiz yok. Biz ana bala da olsa o biraz başka dövrde yaşayalım. Biz başka dövrde yaşayalım. Geçmiş dövrde demeye olmur. Bile bakın. Öz dövründe. Ama esas odur ki bizde ana bala da olsak, yani belki de biz qonşu da olsak da fərqi yoxdur. Ama yok, tərbiye oradan gelibdi. Sözlerimiz əks getmir bir-birinə. Biz yola gedə bilirik. Ama bu dava gücünə yox. Bu söz-söhbət gücünə deyil. Tam rahat, qəşəng bir-birimizdən anlaşırıq. Yani əks bir-birimizə gedən fikir yoxdur. O dediyim barələrdə deyirəm. Ha? Ama o cür... xanımlara da o cür biraz səhv çıxdı cümləm. O tərz geyinən xanımlara da. Məsələn, mən özüm geyinməsəm də, yəni geyinənlərə də reaksiya vermirəm. Mən nə deyirəm? Nə razı, görməzdən gəlirsiniz. Görməzdən gəlirəm. Yo, yəni, mən də demirəm, qurban olum sizə. Bir söz deyim, mənim söyüq olar, qışdır qadar. Narahat olma, qoy olar, öz mamalar gidersin. Kemal Ağzı sakin oturup qulaq atır hamıya. Tural oxusun, en yaxşı budur. Oxuyacaq, mütləq. Gəlibsə oxuyacaq. Gözəl qamətə, gözəl əlbisə geymək mütləqdir. Çünki gözəllik hər insana bəxş olunmur. Razıyam. Doğrudan belədir. Bəli. Mən gözəl qadın görəndə ancaq sevirəm. Yəni nə barədə sevirəm? Göz yəni, oxşayır. Bəli. Yəni sürətpərəssiz. Yəni, hə, mən xoş deyirəm ki, ay Allah, nə gözəl qadındır. Ümumiyyətcə, mən özüm də gözəl, yəni genetikcə gözəl qadınam da. Razıyam. Heç paxıllığım da yoxdur, gözəl qadın. Mən gözəllik görəndə xoşbəxt oluram. Deyirəm, aa, nə gözəl geyinib, məsəl üçün, qısa geyinib. O elə qamət var ki, ona yaraşır. Ha. Yəni, mən artıq, yəni, böyük oğlum var, mənə o yaraşmaz. Ayıb görünər də. Hə, amma kim geyinsə, yenə də oxuyanlardan, yəni səhnə insanlarından, qaməti ona. Mən bu yaxınlarda Tünzailə xanıma baxırdım, Ağayevaya, çox sevdiyim sənətkar. İlahi, nə gözəl ona yaraşırdı. Valla, mən çox belə istədim yazdım ki, Tünzailə xanım, doğrudan o qamət ona yaraşırsa, geyim ona yaraşırsa. Yəni, mən bəyənirəm. İnşallah mütləq mən həqiqətən də xanımı gözləyirəm bizim efirimizdə və Tünzailə elə qamətdə elə çox sevirəm. Libasda çox gözəl qadındır. Öz o libasda gəlin Tünzailə xanım. Yo, mən ciddi de. Mən yo, gülmək üçün demirəm. Mən yox. Mənim sənə çox xahiş eləyirəm. Mən ona gülmədi. Tamamilə. Yəni mən gözləyirəm həqiqətən. Gördüm sizi. Mən yaxşı onu yəni başqa qadın geyisə kül olur, ona yaraşmaz. O xanıma yaraşır doğrudan da. Hə. Məhz o nöqtəyə nəzər edirəm ki, mən onu gözləyirəm və əlbəttə o gəlməlidir. Tamamilə elə o səhnə. O barədə artıq qiymət verilib. Tam biz şəkilləri göstərdik. Deyir ki, bax belə geyinirsə, yəni burada deyil, əvvəlki vəziyyətdə. Geyinirsə yaraşır ki, geyinir. Bəli, mən sizə. Və ona görə də gülüş. Yəni 80 çəki olan qadın, çəkisi 80 kilo. O onu necə geyinə bilər? Tünzəli xanımın yəni çəkisi ona idman bədən quruluşu, fit çox bədən gözəl yaraşır. Yəni mən sevirəm. Çox gözəlsən Kəmalə. Sənin də bədən forman çox əyaladır. İstəsən geyinə bilərsən. Yox, mən nəsə. Yox, ciddi deyirəm, hələ böyük oğlum var və salam böyük yəni oğlum, burada. Oğlum, qızım olsaydı geyinərdim. Nə üçün də yox. Amma oğlum biraz ay başa düşmədim necə yəni. Oğlum var, geyinənmərəm qızım. Tünzəli xanımın oğlu yoxdur bəyəm. Tünzəli xanımın bir qızı var. Salamlayıram. Mən bilən bir qızı var. Yo, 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 bu mövzudan biraz qaçmaq lazım. Yo, yo, mən sizlə nə barədə deyirəm? Tural, gəl belə deyir. Tamam, tural oxusun. Yo, yo, mən danışım, qutarım mənim sözümü kəsməyin.
Buyurun. Gözəlim, mən nə barədə deyirəm? Oğlan xayalığı biraz çox danışır da belə söhbətə. Elə geyinməyə. Yəni o nöqteyi nəzərdən deyirəm. Mənim oğlum da yəni böyük oğlandı. Bəli, amma qızım olsaydı geyinərdim söz.